hər birimiz bilirik ki, insanların pul qazanmaq yolları fərqlidir. Bəzi insanlar pulu haramdan qazanır, haram yolla, bəzi insanlar halal yolla. Məlumdur. Lakin, əziz qardaşım, bir məsələni yadında saxla. İmam İbn Teymiyyə rahiməhullah buyurur ki, hər kim haram yolla pul qazanarsa, az qala hamısını Allaha asi olan şeylərdə sərf etsin. Cəza olaraq, aqibət olaraq. Yəni, qardaşım, sənin qazancın haram olsa, haram yollarla pul qazanırsan. Sən onu xeyirli şeylərə, Allaha yaxınlaşdıran şeylərə sərf edə bilməyəcəksən. Az qala budur. Hamısını Allaha asi olan şeylərə sərf edəcəksən. Bu pul haramdır ona görə. Yaraşmır ki, xeyirli şeylərə sərf edəsən. Və bu, müşahidə olunur. Göz qabağındadır. Haramla gələn harama gedir.